Mərkəzi Şərqi Avropa regionu iqtisadi inkişaf baxımından daha arzuolunan nəticəyə nail oldu. Birinci olaraq onlar keçid dövrünün itkilərini daha yüngül yaşadı. İkinci olaraq keçid dövründən sonra gələn inkişaf dövrünü, bərpa dövrünü daha yüksək iqtisadi artımla tamamladılar. Biz bunu MDB məkanında isə əksini görürük. 90-cı illərin əvvəllərində, başlanğıcında sosialist iqtisadi sistemi çöküş yaşadı və bu iqtisadi sistemi kapitalist iqtisadi sistem əvəzlədi. Və bu regionda olan ölkələr artıq kapitalist istehsal əlaqələrinə keçid etdilər. Keçən 30 il ərzində bu region ölkələri fərqli inkişaf yolu seçdilər və fərqli iqtisadi inkişafa nail oldular. Bəziləri daha arzu olunan iqtisadi inkişafa nail oldu, bəziləri isə ola bilmədi. İqtisadi ədəbiyyat bu regionda iqtisadi inkişaf yoluna və nəticələrinə görə iki iqtisadi kateqoriya, regional kateqoriya ayırır. Birincisi Mərkəzi Şərqi Avropa regionu, digəri isə MDB regionu. Mərkəzi Şərqi Avropa regionu iqtisadi inkişaf baxımından daha arzuolunan nəticəyə nail oldu. Birinci olaraq onlar keçid dövrünün itkilərini daha yüngül yaşadı. İkinci olaraq keçid dövründən sonra gələn inkişaf dövrünü, bərpa dövrünü daha yüksək iqtisadi artımla tamamladılar. Biz bunu MDB məkanında isə əksini görürük. Keçid dövrü MDB məkanında daha ağır itkilərlə müşahidə olundu. Qazandıqları iqtisadi inkişafın böyük bir hissəsini keçid dövründə itirdilər və eləcə də keçid dövrünü əvəzləyən və yaxud onun növbəti mərhələsi olan bərpa və yaxud inkişaf dövründə onlar demək daha aşağı inkişaf səviyyəsinə çata bildilər. Bir qeyd etməliyik ki, bu region geniş regiondur, 29 ölkəni əhatə edir və iki kateqoriya kifayət etmir. Mərkəzi Şərqi Avropa regionu içərisindən bir kateqoriyanı götürsək, Viseqrad ölkələri daha oxşar, daha uyğun iqtisadi inkişaf yolu keçmişdir və bu region ölkələri Polşa, Macarıstan, Çexiya və Slovakiyadır. Bu regionu MDB məkanından daha oxşar iqtisadi inkişaf yolu keçmiş, oxşar iqtisadi inkişaf səviyyəsinə çatmış 3 ölkə, Cənubi Qafqaz adlanan Ermənistan, Azərbaycan və Gürcüstanla müqayisə etsək, maraqlı nəticələr əldə edə bilərik. Qeyd edək ki, 80-ci illərin sonlarında bu ölkələr arasında ümumdaxili məhsul, iqtisadi inkişaf səviyyəsinə görə fərq bu günümüzə nisbətən daha az idi. Lakin bu günümüzdə fərq daha böyümüşdür. Və bu fərq Viseqrad ölkələrinin xeyrinə, Cənubi Qafqaz ölkələrinin zərərinə baş vermişdir. Və belə bir maraqlı sual çıxır ki, nəyə görə bu ölkələr fərqli inkişaf səviyyələrinə çatmışlar? Nəyə görə Viseqrad ölkələri daha yüksəyə çatmış, Cənubi Qafqaz isə ondan geri qalmışdır? Bir çox maraqlı yanaşmalar olmuşdur və bunlardan birini mən struktur dəyişikliklər nəzəriyyəsini önə çəkmək istəyirəm. Nədir struktur dəyişikliklər nəzəriyyəsi? Struktur dəyişikliklər nəzəriyyəsi qeyd edir ki, iqtisadiyyat fərqli-fərqli sektorlardan ibarətdir və hər sektor fərqli dəyər tutumlu istehsalla məşğuldur. Bəzi sahələr yüksək dəyər tutumlu məhsullar, xidmətlər istehsal edir, bəziləri isə aşağı dəyər tutumlu məhsullar, xidmətlər istehsal edir. Demək, resursların, iqtisadi fəaliyyətin aşağı dəyər tutumlu sahələrdən yüksək dəyər tutumlu sahələrə doğru axımı və yüksək dəyər tutumlu sahələrin genişlənməsi gətirib iqtisadi artıma, iqtisadi inkişafa çıxardır. Və yüksək dəyər tutumlu sahələrin həm texnoloji inkişaf potensialı, araşdırma inkişaf potensialı, əmək məhsuldarlığı, kapital intensivliyi çox yüksəkdir. Bu iki regionu, Viseqrad və Cənubi Qafqaz regionunu da struktur dəyişikliklərin iqtisadi inkişafa təsirini araşdırarkən maraqlı bir nəticə ilə rastlaşırıq. Birinci başlayaq emal sənayesindən. İlk öncə onu qeyd edək ki, hər iki region sosialist dövründə sənayeləşmişdi. Həm Cənubi Qafqaz, həm də Viseqrad ölkələri. Düzdür, sənayeləşmənin dərinliyində fərqlər var idi. Viseqrad ölkələri daha diversifikasiya olunmuşdu, daha kompleks sənayeyə malik idi, lakin Cənubi Qafqaz da həmçinin sənayeleşmiş ölkə kateqoriyasında idi. Lakin 90-cı illərin əvvəllərində Cənubi Qafqaz sənaye bazasını itirir. Lakin bu proses Viseqrad ölkələrində baş vermir, hətta Viseqrad ölkələri sənayələrini qoruyub saxlamaqla bərabər onu daha da inkişaf etdirə bilirlər. Burada sual yaranır ki, nəyə görə Cənubi Qafqaz ölkələri sənayələrini itirdi, lakin Viseqrad ölkələri qoruyub saxlaya bildi?
İlk məsələ üçün onu qeyd edək ki, Cənubi Qafqaz ölkələrinin həm sənayesi istehsal baxımından, ticarət baxımından və maliyyə baxımından SSRİ-dən çox asılı idi. SSRİ-nin maliyyə, ticarət və istehsal əlaqələri çökdükdən sonra bu çöküş Cənubi Qafqazın sənayesinə dağıdıcı zərbə vurdu. Bundan əlavə olaraq Cənubi Qafqaz ölkələri keçid dövrünə xaos içərisində girdilər. Həm hiperinflyasiya, makroiqtisadi təlatümlər və üzərinə gəl müharibə və vətəndaş müharibəsi səviyyəsində bir vəziyyət. Ölkənin sənayesini qoruyub saxlamaq çox kompleks bir məsələdir. Xüsusilə iqtisadi formasiya dəyişirsə. Bunun üçün qabiliyyətli dövlət aparatı lazımdır. Lakin qeyd etdiyimiz xaotik vəziyyətdə bu aparat mövcud deyildi Cənubi Qafqaz ölkələrində. Biz bunu Viseqrad ölkələrinə baxdıqda elə ilk öncə onu qeyd edək ki, Viseqrad ölkələri SSRİ-dən həm qeyd etdiyimiz istehsal, ticarət və maliyyə baxımından daha az əlaqədə idi, daha az asılı idi. Hətta onlar 70-ci illərin, keçən əsrin 70-ci illərindən başlayaraq Qərb ölkələri ilə bu üç sahədə əlaqələr qurmağa başlamışdılar. Və SSRİ-dən bu qədər az asılı olmaları onlara bu SSRİ-nin bu çöküşünün daha az yüngül təsir etməsinə gətirib çıxartdı. Digər bir məsələ qabiliyyətli dövlət aparatının olması məsələsi. Viseqrad ölkələri keçid dövrünə sülh içində girdilər. Heç bir müharibə, vətəndaş müharibəsi yox idi. Makroiqtisadi vəziyyətdə nəzarət altında idi və hiperinflyasiya yaşamamışdılar. Bütün bunları nəzərə alaraq həm də onların daha qabiliyyətli dövlət aparatı var idi ki, bu sənayeni qoruyub saxlaya biləcək mürəkkəb iqtisadi siyasəti həyata keçirə bilsin. Eləcə də Qərb bloku deyək və yaxud da Qərbi Avropa deyək, Viseqrad ölkələrinə qucaq açdı ki, onlar keçid dövrünü daha rahat keçirə bilsinlər. Bütün bunlar Viseqrad ölkələrinə daha yaxşı şans verirdi ki, öz sənayelerini qoruya bilsin. Üçüncü önəmli məsələ isə budur ki, Viseqrad ölkələri gördülər ki, müəyyən bir müddətdən sonra öz yerli kapitalı yoxdur. İstər sahibkarlıq baxımından, istər maliyyə baxımından və qərara gəldilər ki, və qərara gəlmə məcburiyyətinə qaldılar ki, bunlar xarici kapitala açılım etməlidirlər ki, sosialist dövründən miras qalan sənayeni inkişaf etdirib dünyada rəqabət qabiliyyətinə çatdıra bilsinlər. Və bu məsələdə xarici kapital önəmli rol oynadı və transmilli şirkətlər Viseqrad ölkələrinin Sovet dövründən qalmış sənaye bazasını özəlləşdirib götürdü və qlobal dəyər zəncirinə inteqrasiya etdirdi və modernləşdirdi. Bütün bunlar onların iqtisadi vəziyyətini həmin özəlləşmiş müəssisələrə sağlamlaşdırdı. Biz lakin Cənubi Qafqaz regionuna baxdıqda burada hansısa bir xarici kapitala açılım siyasəti olmamışdır və eləcə də regional fərqlilik baxımından Viseqrad Avropada idi, geopolitik baxımından daha cəlbedici idi xarici kapital üçün. Və qısa desək, xarici kapital Cənubi Qafqazın emal sənayesinə və yaxud sənaye sisteminə gəlmədi, nə də cəlb edilmədi. Bütün bu dediyimiz məsələlər bunların Cənubi Qafqaz ölkələrinin emal sənayesinin çöküşünü izah edir. Və bundan sonra Cənubi Qafqaz ölkələri qlobal dəyər zəncirindən kənar qaldılar və beynəlxalq iqtisadiyyat və ya ticarətdə əsas olaraq resurs ixracatçısı kimi iqtisadi bir yol seçdilər. Və bundan əlavə Ermənistan və Gürcüstan da əmək ixracatçısı da rolunu oynadı və bu da onların iqtisadiyyatına bir yolu oldu. Əmək ixracatçısı deyədikdə onların çox böyük həcmdə miqrasiyalar oldu, əmək miqrasiyası və əmək miqrantları geriyə ailələrinə pul göndərdilər və bu da iqtisadiyyatda müsbət rol oynadı. Lakin həm deyək ki, resurs ixracına, həm də ki, əmək ixracına əsaslanan bir model artıq öz potensialını başa vurmuşdur və bundan sonra Cənubi Qafqaz ölkələrinin iqtisadi inkişafa bir müsbət töhfə verəcək bir potensialda deyil. İstehsal xidmətləri sektoru Viseqrad ölkələrində keçən 30 il ərzində məşğulluqdakı payı 5%-dən 15%-ə qədər artdı və bu yüksək bir nailiyyətdir. Lakin Cənubi Qafqaz ölkələrinə baxdıqda isə görürük ki, bu 2-3%-dən artıb 5-6%-ə çatdı və bu isə heç də arzulanan nəticə deyil. Burada bir məsələ ortaya çıxır ki, nəyə görə Viseqrad ölkələri emal sənayesindəki müsbət dəyişikliklərə əlavə olaraq
istehsal xidmətləri sektorunda da müsbət dəyişikliklərə nail ola bildi. Burada bir məsələni vurğulamaq lazımdır ki, istehsal xidmətləri sektoru adından göründüyü kimi istehsala xidmət edir və Viseqrad ölkələri öz istehsalını, emal sənayesini qoruyub saxlaya bildi və buna uyğun olaraq həmin sahə, emal sənayesi istehsal xidmətlərinə tələb yaratdı və bu istehsal xidmətləri sektorunun inkişafına təkan verdi. Biz Cənubi Qafqazda qeyd etdiyimiz kimi emal sənayesi çöküş yaşadı və istehsal xidmətlərinə tələb edəcək bir sahə olmadığına görə bu sahədə geri qaldı. Belə məlum olduğu kimi nə Viseqrad, nə də Cənubi Qafqaz tam inkişaf etmiş ölkələr pilləsinə çatmayıblar və bunların etməli olduqları bəzi iqtisadi məsələlər, siyasətlər var ki, onlar edilməlidir. Başlayaq Viseqrad ölkələrindən. Viseqrad ölkələri qeyd etdi ki, emal sənayesinin həcmini artırdı, eləcə də istehsal xidmətlərinin həcmini artırdı. Lakin Viseqrad ölkələrinin Avropa istehsal sistemində ixtisaslaşması onları müəyyən bir tələ də demək olarsa tələyə saldı. Burada Avropanın inkişaf etmiş və əsas Avropa ölkələrinin istehsal sistemi ilə əlaqədə olan Viseqrad ölkənin istehsal sistemi istehsalın daha aşağı dəyər tutumlu segmentlərində ixtisaslaşdı. İndiki bir qarşıda duran vəzifə Viseqrad ölkələrinin odur ki, bu aşağı dəyər tutumlu və yaxud orta dəyər tutumlu segmentdən daha yüksək dəyər tutumlu segmentə qalxmaqdır. Və bunun üçün bəzi addımlar atılmalıdır. Bunu biz qeyd edə bilərik ki, Viseqrad ölkələrinin qarşısına duran məqsəd bilik iqtisadiyyatına keçid etməkdir. Və bu bilik iqtisadiyyatına keçid tələb edir ki, təhsil sisteminin hər baxımdan keyfiyyətinin və əhatəliliyin artırılsın, elmi potensial, elmi baza gücləndirilsin və sonda milli innovasiya sistemi işləyib hazırlansın və tətbiq edilsin. Cənubi Qafqaz ölkələri qeyd etdi ki, istehsal sistemini, istehsal xidmətləri sahələrini inkişaf etdirə bilməyibdir. Qarşılarında duran vəzifə bu sahələri inkişaf etdirməkdir. Viseqrad ölkələri təcrübəsində gördük ki, Viseqrad ölkələri kiçik ölkələr sayılacaq ölkələrdir və bunlar bugünkü qlobal istehsal sistemində tək başına bu sahələri inkişaf etdirə bilmir. Və buna görə də bunlar çalışmalıdır ki, Cənubi Qafqaz ölkələri qlobal dəyər zəncirinə inteqrasiya etsin, əsas olaraq xarici kapitalı cəlb edə bilsin, eləcə də yerli potensialı da inkişaf etdirə bilsin ki, qlobal dəyər zəncirinə inteqrasiya edə bilsin. Bundan əlavə biz yeni bir tendensiya görürük ki, dünya səviyyəsində, qlobal səviyyədə xidmətlər ixracı artır. Xüsusən də istehsal xidmətləri və Cənubi Qafqaz ölkələri müəyyən həm təhsilin səviyyəsini artırmaqla, həm də ki, demək hüquqi və yaxud da digər infrastrukturu inkişaf etdirərək bu xidmətlər ixracında öz payını artıra bilər. Sonda onu qeyd etmək önəmlidir ki, hər iki ölkə 30-35 il bundan əvvəl daha yaxın iqtisadi inkişaf səviyyəsinə malik idi və bugünkü günümüzdə onlar arasındakı məsafə, iqtisadi məsafə uzaqlaşıb və bu uzaqlaşma Cənubi Qafqaz ölkələrinin zərərinə baş verib. Cənubi Qafqaz ölkələri Viseqrad ölkələrinin son 30 ildə həyata keçirdiyi siyasətləri öyrənərək, iqtisadi siyasəti öyrənərək müəyyən qədər onlara iqtisadi baxımdan yaxınlaşma imkanlarına malik ola bilər.